Salam Real Interview efirdədim. Son günlər ölkəmizdə qeyri-sabit hava şəraiti müşahidə olunur və şübhəsiz ki, qeyri-sabit hava şəraiti həm də müəyyən fəsadlar törədir. Və elə məhz ölkəmizdə müşahidə olunan qeyri-sabit hava şəraitinin səbəbləri və onun nə qədər davam etməsi, eləcə də digər əlaqəli məsələləri qonaqlarımızla müzakirə edəcəyik. Studiyamızın qonaqları Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Gülnara Abbasova, xoş gəlmisiniz. Və Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Ferdiyev, xoş gəlmişsiniz. Çox sağ olun. Günar xanım, istəyərdik sizdən başlayaq və qeyd etdiyimiz kimi, bax, bu qeyri-sabit hava şəraiti, hətta qeyd olunur ki, yul ayı üçün xarakterik olmayan bir hava şəraitidir. Səbəblər nədir? Yəni, ölkəmizə daxil olan hava kütlələri və s. İstəyərdik ki, bu barədə tamaşaçılarımıza ətraflı məlumat verəsiniz və ən əsası, bu proses nə qədər hələ davam edəcək? Bəli, çox sağ olun. Sizin də qeyd etdiyiniz kimi ölkəmizdə artıq qeyri-sabit hava şəraiti davam etməkdədir. İyulun 27-sindən başlayaraq davam etməkdədir və bu axşam saatlarına qədər qeyri-sabit hava şəraitinin davam edəcəyi gözləniləndir. Artıq iyulun 30-undan başlayaraq nisbətən yağıntıların azalacağı, eyni zamanda temperaturun da yüksələcəyini biz proqnozlaşdırırıq. Qeyd edim ki, belə qeyri-sabit hava şəraiti əsasən ölkəmizə şimal-qərb istiqamətində daxil olan soyuq atmosfer cəbhələri nəticəsində yaranmışdır. Ölkəyə daxil olan soyuq hava kütlələri ölkə ərazisində temperaturun 5-8 dərəcə aşağı düşməsinə gətirib çıxarmışdır. Eyni zamanda qeyd etmək istərdim ki, biz Şahdağ ərazisində deyək ki, 3000 metr hündürlükdə artıq qarın düşməsini də müşahidə etdik və qeydiyyata almışıq. Eyni zamanda belə qeyri-sabit hava şəraiti qeyd edildiyi kimi xarakterik leysan yağışlarla da özünü göstərir. Əsasən qeyd etmək istərdim ki, Gəncə Qazax bölgəsində eyni zamanda Şəki, Zaqatala, Oğuz. Baxın, görüntülərə baxaq. Bəli, görüntülərdən də göründüyü kimi, deməli, monitorda qərb və şimal qərb rayonları göstərilir və daxil olan soyuq hava kütlələrinin istiqaməti, bəli, trayektoriyası görsənir ki, artıq qərbdən daxil olan hava kütlələri ölkənin ortalarına doğru irəliyir və özü ilə gətirdiyi, bu soyuq hava kütlələri özü ilə gətirdiyi leysan xarakterli yağışlar müşahidə olunmaqdadır. Əsas, deməli, qərb rayonlarında, deməli, Daşkəsən, Şamux, Göranboy, eyni zamanda Gəncədə qeyd edim ki, leysan yağışlar fasilələrlə hələ də davam etməkdədir. Eyni zamanda Balakən, Şəki, Qax, Oğuz, əsasən Qəbələ rayonunda, bəli, biz güclü leysan yağışları müşahidə etdik. Düşən yağıntının miqdarına mən istərdim ki, statistik bir sizə müqayisə ilə qeyd edim ki, keçən il ərzində ümumi düşən yağıntının miqdarı Gəncə Qazax bölgəsi üçün, deyək ki, illik yağıntı miqdarı 175 millimetr olmuşdu. Artıq bu ilin 7 ayında düşən yağıntının miqdarı isə 185 millimetrdir. Artıq biz illik normanı, deyək ki, müqayisə etsək, 7 ay ərzində düşən yağıntı daha çoxdur. Eyni zamanda Bakı Abşeron yarımadasında da 7 ay ərzində düşən... Abşeron yarımadasında rejistorumuz göstərərdi. Burada, bəli, Bakı Abşeron yarımadasında da artıq 7 ay ərzində düşən yağıntının miqdarı keçən illə müqayisədə daha çoxdur. Qeyd etmək istərdim ki, bu görüntülər dünən axşam, 28-i axşam baş verən prosesin görüntüsüdür. Bizim deməli, metroloji radarımızın animasiya xəritəsidir və onun üzərində biz saat 21-dən başlayaraq həmin hava kütlələrinin, soyuq hava kütlələrinin Bakı Abşeron yarımadasına daxil olmasını müşahidə etdik və bölgələrdən asılı olaraq qısa müddətli biz yağıntıları da qeydə aldıq ki, növbəti mərhələdə yarımadadan dəniz istiqamətində həmin buludların biz hərəkət etdiyini müşahidə edə bilirik. Yunan xanım, əlbəttə ki, biz qayıdacaq mövzuya, amma istərdik ki, bax, elə bu kontekstdən çıxış edərək, Asif müəllim, sizə sual ünvanlayım. Qeyd olundu ki, yəni sel yağıntının miqdarı şübhəsiz ki, sel daşqınlarına səbəb olur və istərdik sel daşqınları haqqında məlumat verək tamaşaçılarımıza. Həqiqətən vəziyyət dramatikdir və ümumiyyətlə bu sel daşqınlarının aradan qaldırılması üçün hansı tədbirlər həyata keçirilir?
Bəli, məlumat üçün qeyd edim ki, artıq bir neçə gündür ki, ölkə ərazisində qeyri-sabit hava şəraiti ilə əlaqədar bizim Ekologiya Nazirliyi və Milli Hidrometeorologiya Xidmətinin saytında bununla bağlı xəbərdarlıqlar hazırlanaraq müxtəlif dövlət qurumlarına, ictimaiyyətə bu məlumatlar açıqlanır. Və Gülnarə xanım da qeyd etdiyi kimi, artıq Böyük və Kiçik Qafqazın bu dağlıq ərazilərində son günlər yağan intensiv leysan yağışlar, daşqın və sel hadisələrinə səbəb olmuşdu. Və onu da qeyd edim ki, bu iyul ayında artıq iyul ayının 1-dən 29-una qədər ölkə çaylarında 43 dəfə sel hadisəsi qeydə alınmışdı ki, bu da son 58 il ərzində ən rekord göstərici olmuşdu. Bu iyul ayında göründüyü kimi 2024-də 43 sel hadisəsi, keçən isə 16 dəfə olmuşdu. Və bu da onu göstərir ki, son 10 ilin ən rekord göstəricisi bu il olmuşdu. Yəni, ümumi belə götürəndə, məsəl üçün, son bu 3 ay ərzində burada ümumi sel hadisələri göstərilib 1966-cı ildən bugünə qədər olan sel hadisələridir. Yəni, buradan göründüyü kimi son 3 ay ərzində ölkə çaylarında 102 dəfə sel hadisəsi qeydə alınmışdır. Amma burada 147 ötən ili göstərilir. O, ötən il olmuşdu. Ötən il aprel ayından sentyabr ayına qədər olmuşdu. Ancaq bu ilin ancaq 3 ayında bu artıq 102 sel hadisəsi qeydə alınmışdır. Və əlbəttə ki, bu sel daşqın hadisələri nəticəsində müəyyən fəsadlar əmələ gəlmişdi. Həm fəsadlar eyni zamanda bu dağ çayları üzərində yerləşən su anbarlarında müəyyən su ehtiyatının yığılması ilə müşahidə olunmuşdu. Yəni, ümumi götürəndə bu sel hadisələrinin mənfi, belə deyək də, o çətinliklər törətməsi əsasən müxtəlif sahələrə ziyanlar vurmuşdu, körpülərdir, müxtəlif təsərrüfatlara ziyan vurmuşdu. Eyni zamanda həmin rayonların ərazisində, onlar dağ çaylarında o suyun daşqın sel nəticəsində, o bulanması nəticəsində, su təhkizatında da müəyyən, deyərdim ki, qısa müddətli problemlər yaratmışdır. Amma buna baxmayaraq, əlbəttə ki, bu sel hadisələri müəyyən qədər o sel ehtiyatlarımızın nisbətən də olsa, belə deyək, artmasına səbəb olmuşdur. Aslında biz qayıdacaq bu məsələyə. Mən istərdim bu məqamda Gülnarə xanıma müraciət edim. Gülnarə xanım, yağış buludlarının yer dəyişməsi məsələsinə gəlin toxunaq, çünki bu da çox vacibdir. Yəni, son illərdə nəyi müşahidə edirsiniz? Bəli, yağış buludları biz dedikdə, yəni yağıntının qeyri-bərabər paylanması, bəli, əvvəl deyək ki, tendensiyaya uyğunluq bir qədər pozulmuşdu. Buna da səbəb son illər iqlim dəyişmələrinin sürətlə inkişafı və biz bunu artıq gündəlik həyatımızda... Bunun da təsiri var iqlim dəyişmələrinin. Bəli, iqlim dəyişmələrinin təsiri nəticəsində yağıntıların qeyri-bərabər paylanması. Qeyd edim ki, biz əvvəllər deyək ki, Aran bölgəsində düşən yağıntının miqdarının daha az olduğunu qeydə alırdıq, amma son 5 ildə nəticələr onu göstərir ki, Aran bölgəsinə düşən yağıntının miqdarı, deyək ki, Dağətəyi əraziyə düşən yağıntıların miqdarını da nisbətdə daha da artıbdır. Yəni, bu artıq yağıntının qeyri-bərabər paylanmasını göstərir. Eyni zamanda qeyd etmək istərdim ki, biz son günlər qeyri-sabit hava şəraiti ilə yanaşı, eyni zamanda küləkli hava şəraitini də izləməkdəyik və bununla bağlı qeyd etmək istərdim ki, biz artıq iyulun 25-dən vətəndaşlara müraciət hazırlamışıq, xəbərdarlıqlar, adiyyəti dövlət qurumlarına bununla bağlı məlumatlar yayımlanıb. Bakı və Abşeron yarımadası üçün biz küləklə bağlı narıncı xəbərdarlıq, digər bölgələrimiz üçünsə deyək ki, sarı xəbərdarlıq vermişdik. Və ayın 27-si, iyulun 27-si biz artıq Bakı şəhərində küləyin maksimal sürətinin 26 metr saniyə olduğunu qeydə aldıq ki, bu da narıncı xəbərdarlığa uyğun olaraq özünü doğruldurdu. Qeyd etmək istərdim ki, narıncı xəbərdarlıq bu zaman infrastruktura və deyək ki, ətrafı olan təsirlərin yüksək olduğu ilə qiymətləndirilir və bu zaman küləyin sürətinin 28 metr saniyə olduğu artıq təsnifata uyğunlaşdırılıbdır. Eyni zamanda sarı xəbərdarlığa uyğun olaraq da bir sıra bölgələrimizdə, biz məsələn Naxçıvanda, Culfa ərazisində, Neftçalada və bir çox Aran rayonlarında isə sarı xəbərdarlığa uyğun olaraq küləyin sürətinin 20 metr saniyədək artdığını qeydə almışdıq. Aha.
Asmən, mən istəyərdim ki, bax, bu sel daşqınlarının ölkənin şirin su ehtiyatlarına təsirindən danışaq. Çünki hər halda bu sular təbii ki, gəlir, məsəl üçün, Mingəçevir su anbarına, bizim başqa su anbarlarımıza. Yəni, bu təsir bilavasitə özünü necə göstərir? Yəni, bunun belə deyək, faydası var müəyyən qədər, yoxsa bu əslində elə həmin o bizim o şirin su ehtiyatlarına fəsadlar törətmiş olur? Buyurun. Bəli, qeyd edim ki, yəni ümumiyyətlə bu ilin bu cürsüllük dövrü ərzində, xüsusən də aprel, may, iyun aylarında, ümumiyyətlə ölkə çaylarında sululuq normadan çox olmuşdu. Eyni zamanda 2023-cü illə müqayisədə də xeyli çox olmuşdu. Bəli, bəli, bu da ki, əlbəttə ki, su ehtiyatlarımızın çoxalmasına səbəb olmuşdu. İstər çaylarda, istər də böyük su anbarlarında müəyyən su ehtiyatları əmələ gəlmişdi və həmin o daşqınlar keçən çayların üzərində yerləşən su anbarları da ümumiyyətlə müəyyən qədər daşqın sel sularının yığmasına səbəb olmuşdu və bundan əlavə qeyd edim ki, əlbəttə ki, o daşqın sel nəticəsində hansı ki, həmin o çaylarda dağıdıcı sel mənşəli çaylardır ki, onların üzərində əlbəttə ki, su anbarları tikilməsi qeyri-mümkündür. Çünki həmin çaylarda gətirmələrdir, müəyyən o daşdır, qırıntılardır, onların gətirmələrinin sayının çox olması su anbarlarında müəyyən fəsadlar yarada bilər. Ancaq bu çaylarda əlbəttə ki, müxtəlif kənd yerlərində müəyyən körpülərə, infrastruktura müəyyən təsirlər göstərmişdir. Ancaq buna baxmayaraq əlbəttə ki, Kür çayında qeyd edim ki, Kür çayının sululuğunda da artmasına səbəb olmuşdu. Yəni, Kür çayının Zərdab rayonu ərazisində keçən hissəsində Böyük Qafqazın ərazisindən Kür çayına tökülən Türyan çayı və Göy çayda da sel keçməsi Kür çayının sululuğunun artmasına səbəb olmuşdu. Bu da əlbəttə ki, Kür çayının aşağı axanında bu, belə deyək, sıqıtlığının yaranmamasına səbəb olmuşdu. Bəs Xəzər dənizində necə bu təsirlər, necə, hansı səviyyədədir? Yəni, ümumi Xəzər dənizini biz götürəndə əlbəttə ki, Xəzər dənizinin su balansının əsasən 80%-dən çoxunu Volqa çayı təşkil edir. Əsas Volqa çayıdır. Yəni, bu il ümumiyyətlə 2024-cü il həm bizim ölkədə, həm qonşu ölkələrində yağıntılı və bolsulu il olmuşdu və bunun nəticəsində də Xəzər dənizinə daxil olan su balansının artımı müşahidə olunmuşdu ki, bu da əlbəttə ki, öz növbəsində Xəzərin şimal hissəsində Volqa çayıdır, Ural çayıdır, digər çaylardır. Onların artmasına səbəb olmuşdu ki, bunun nəticəsində də Xəzərin yuxarı hissəsində, şimal hissəsində suyun səviyyəsində müəyyən artım müşahidə olunmuşdu və o artımlar artıq tədricən bizim ərazimizə də öz təsirini göstərəcəkdir. Aha. Günərə xan, bax, siz qeyd edirsiniz ki, bu günün sonuna qədər bu qeyri-sabit hava şəraiti davam edəcək. Amma yaxın aylara, tutaq, yaxın demək, müddətdə tutaq ki, avqust ayı üçün mövcud halların təkrarlanması ilə bağlı proqnozlar varmı? Çünki hər halda söhbət əgər iqlim dəyişikliyindən də gedirsə və o zaman biz belə çıxır ki, yəni artıq fəslin bax, bu cür dəyişməsinə yəni, hazır olmalıyıq. Bax, yaxın müddəti olan proqnozlar nədən xəbər verir? Bəli, öncə onu qeyd edim ki, biz qeyri-sabit hava şəraitini bugün günün sonuna qədər artıq davam edəcəyini proqnozlaşdırırıq. Növbəti gündə artıq 30-cu iyuldan başlayaraq bölgələrdə, eyni zamanda Bakı Abşeron yarımadasında da temperaturun tədricən artacağı gözləndir. Bəli, gözləndir və qeyd etdiyiniz kimi qeyri-sabit hava şəraiti və əvvəldə mən bildirdiyim kimi bu siklonik bir prosesdir və avqust ayında da belə deyək ki, proseslərin davam etməsi, baş verməsi gözləniləndir. Aha. Bax, siz qeyd elədiniz narıncı xəbərdarlıq və sarı xəbərdarlıq. İstəyərdik tamaşaçılara bir daha bunu aydınlaşdıraq ki, yəni, bax, bu xəbərdarlıqlar özündə nəyi etibar edir ki, yəni, tamaşaçılar da, təbii ki, vətəndaşlar da bu cür hallara hazır olsunlar. Bəli, qeyd edim ki, küləklə bağlı xəbərdarlıqlar artıq Milli Hidrometeorologiya Xidmətinin tərəfindən bu yaxın zamanlardan artıq rənglər şkalasına görə verilir və rənglər şkalasına keçid özündə nəyi birləşdirir? Rənglər əhalinin
diqqətini daha çox cəlb etmək üçün və orada seçilmiş bu rənglər, deyək ki, sarı, narıncı və qırmızı xəbərdarlıq artıq rənglər özü küləyin şiddəti barədə məlumat verir. Məsələn, qırmızı rəng, yəni vəziyyətin daha ciddi olduğunu əhalinin diqqətinə çatdırmaq üçün seçilib. Yəni, rənglərin seçilməsi burada təsadüfü deyil. Və sarı rəng artıq, deyək ki, risklərin orta olduğunu göstərir. Həm infrastruktura, deyək ki, əhaliyə onların sağlamlığına olan risklərin orta səviyyədə olduğunu göstərir. Narıncı xəbərdarlıq isə artıq risklərin yüksək olduğunu göstərir. Bu zaman küləyin sürəti 28 metr saniyədəki olur və bu yüksək riskdən olduğunu göstəricisidir. Deyək ki, əhalinin onların əmlakına, infrastruktura olan risklər yüksəkdir. Qırmızı xəbərdarlıq isə artıq burada küləyin sürəti 30 metr saniyədən yüksək olur və buffer şkalasına əsasən 12 ballıq bunlar küləklərdir. Yəni, qasırğa və fırtınalar biz adlandıra bilərik, daha şiddətlidir və daha dağıdıcı küləklərdir. Bu zaman əhaliyə xəbərdarlıq olunur və onların bu xəbərdarlıqla yanaşı biz eyni zamanda tövsiyələr də hazırlayırıq və bu zaman əhalinin daha diqqətli olmağa çağırılır və eyni zamanda xəbərdarlıqda verilən tövsiyələrə ciddi şəkildə əməl etmələri tələb olunur. Çünki onların eyni zamanda qeyd etmək istərdim ki, hidrometeoroloji xəbərdarlıqların, proqnozların hazırlanması özlüyündə əhalinin sağlamlığına, onların əmlakına və deyək ki, sənayenin ayrı-ayrı sahələrinə dəyən ziyanın minimuma endirilməsi məqsədi daşıyır və bizim öncədən verdiyimiz xəbərdarlıqlara əməl edilərsə, bu zaman həm əhalinin sağlamlığına xərər gəlməyəcək, eyni zamanda onlar müəyyən qədər də olsa əmlaklarını sığortalamış olacaqlar. Bu baxımdan xəbərdarlıqlar yayılan zaman, deyək ki, proqnozlar verilən zaman əhali ilə buradan da çağırış etmək istərdik ki, əhalini daha diqqətlə izləmələrini və eyni zamanda tövsiyələrə verilmiş tövsiyələrə əməl etmələrini xahiş edərdik. Yəni, bu bugünkü proqnoz Bakı Abşeron yarımadasına aiddir, yoxsa bütün respublika ərazisi ilə bağlıdır? Xeyr, küləklə verilmiş xəbərdarlıq, qeyd etdiyim kimi öncədən narıncı xəbərdarlıq artıq Bakı Abşeron yarımadası üçün idi. Rayonlar üçün isə biz həmin vaxtda 27-sindən 29-una qədər sarı xəbərdarlıq vermişdik. Təşəkkür edirik. Minnətdarıq studiyamıza gəldiyinizə görə, Günara xanım, Asif müəllim. Və bir daha xatırladırıq ki, ölkəmizdə davam edən qeyri-sabit hava şəraitini müzakirə edirdik. Studiyamızın qonaqları isə Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Gülnarə Abbasova və Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev idi. Salamat qalın.